Bir neçə gün öncə Prezident Administrasiyasının qabağında sizin aksiyanız baş tutdu. Bu aksiya nə ilə bağlı idi və hansı belə deyək, nəticələr əldə edə bildiniz? Avqust ayının 23-də həmin aksiya baş tutdu Prezident Administrasiyasının binasının qarşısında. Həmin gün Füzul və Cəbrayıl İşğal gününə bağlı Qarabağ Komitəsi Şəhidlər Xiyabanına çıxmışdı. Qarabağ Komitəsinin rəhbərliyi Şəhidlər Xiyabanını ziyarət edəndən sonra əvvəldən qərarımız vardı ki, həm Şəhidlər Xiyabanındakı çıxışlarımızda o mövqeyini vurguladık ki, torpaqlarının işğaldan azad olması artıq vaxtı çatıbdır. Hakimiyyət konkret addım atmalıdır, mövqeyini bildirməlidir, cəmaat da, xalq da bilməlidir. Və əvvəldən də fikirləşmişdik ki, eyni tələbi həmin qaydada biz yürüyüşlə Prezident Administrasiyasının qarşısına gedirik və orada da həmin tələbi qoyuruq. O, ona uyğun olaraq çıxışımızı orada elədi, mövqeyimizi bildirdi. Mövqe də ondan ibarətdir ki, yəni 25 ildən çox vaxt keçir Qarabağın işğalına. Artıq buna dözmək mümkündür. Bu rəzalətdir artıq. Yəni dünyanın heç bir yerinə biz ola bilər ki, yüzümüzə gülürlər, amma normal bir insan kimi gedə bilmirik ki, hər yerdə biləndəkən Azərbaycandan da hamı bizə bir təni ilə yanaşır ki, sən torpağın işğal altında 25 ildir, sən nə vətəndaş olaraq, nə dövlət olaraq heç nə eləmirsən. Ona görə də bax, bu əhval ruhiyyə Azərbaycan cəmiyyətində var və üstün müstəviyyə çıxmalıdır və Qarabağ Komitəsində elə qarşısına qoyduğu məqsəd ondan ibarətdir ki, Qarabağın azadlığı tələbi daim fasiləsiz müharibə başlayana qədər və ya hansı digər radikal addım atılana qədər gündəmdə olmalıdır. O tələb o vaxta qədər gündəmdə olacaq ki, hakimiyyət qərar versin, torpaqların işğaldan azad olunmasına addım atsın və biz ona dəstək verək. Və yaxud beynəlxalq təşkilatlar obyektiv mövqə tutsunlar və bizim məqsədimizə də isə verəm ki, çatdıq orada, çıxışlarımız oldu mövqə tutsunlar. Reaksiya istedik. Nə oldu bəs sizə orada? Hələ bir reaksiya yoxdur, yəni belə baxanda az vaxt keçibdi və biz Prezidentin adına ünvanlanmış müraciətimiz var idi Qarabağ Komitəsinin adından və həmin Qarabağ Komitəsinin adına olan müraciəti də təqdim elədik Prezident Administrasiyasının nümayəndələrinə. Çox sağ olun.